Salam əziz 7-ci sinif şagirdləri, səhifə 189-da çalışma 11-ə qədər izah etmişəm, 12, 13, 14-ün izahını verəcəm. 12-ci çalışma ABC üçbucağının, bir ABC üçbucağı çəkirəm. A, B, C üçbucağının, B və C bucaqlarının arasındakı tən bölənlərin, bax bu tən bölən, tən bölən bucağı tən yarıya bölür. Yaxşı uşaqlar, bunu unutmayın. Tən bölən bucağı tən yarıya bölür. Median isə tərəfi yarıya bölür. Hündürlük isə perpendikulyar endirilir. Bunları unutmayın. Deyir ki, tən bölənlərin arasında qalan bucaq 118-dir. Bura olsun 118. 118. Fikir verin, mən sizə dedim ki, tən bölən bucağı tən yarıya bölür, düzmü? Tən bölən bucağı tən yarıya bölürsə, bura alfadırsa, burada alfa olur. Bura betadırsa, burada betta olur. İndi tuturam buraları, siz bu biri kənarları görməyin. Bir dənə o qırağda qalan, BC tərəfdə qalan üç bucağa fikrinizə yönəldin. Yəni, bax bura. Bax bu üç bucağa fikrinizi yönəldin, göyə aldığım. Burada alfa üstə gəl. Beta üstə gəl 118 sizə nəyi verir? Bir üç bucağı. Bir üç bucağın bütün dərəcələri edir 180 dərəcə. Alfa üstə gəl beta bərabərdir. 180 çıx 118. 180-dən 118-ə sıxsam qalacaq 62. Alfa üstə gəl beta bərabərdir 62. Bura 62-dirsə, siz indi ümumilikdə bucağa yönəlin fikrinizi. İndi bir də ayrıca çəkəcəm üç bucağı burada. Burada belə bir şey çəkmişəm, düzdür mü? Bura alfadır, bura alfadır, bura betadır, bura betadır. Düzdür mü? Üç bucağın ümumilikdə bucaqları 2 alfa, üstə gəl 2 beta, üstə gəl bura eləyəcək 180 dərəcə. Düzdür? 2 alfa, üstə gəl 2 beta, üstə gəl. Burada olsun gamma, ümumilikdə gamma bərabər nəyə 180 dərəcə? Bizə alfa üstə gəl beta 62-dirsə, 2 alfa üstə gəl 2 beta neçə eləyər? Buradan 2-ni çıxarsa, bax, ümumilikdə 2 alfa üstə gəl 2 betadır. 2-ni çıxarsam alfa üstə gəl beta olacaq. Yəni, alfa üstə gəl beta da 62 veribsə, 2 vur 62 eləyəcək 124. Demək ki, alfa üstə gəl beta 62-dirsə, 2 dənə alfa üstə gəl beta edir, 124 üstə gəl qamma, yəni bu üçüncü bucaq, yəni bura bizdən A bucağını istəyir. Bərabərdir 180-da. Qamma bərabərdir 180 çıx 124, o da bərabərdir 56-ya. Demək ki, bucaq A bərabərdir 56 dərəcə. Başa düşdünüzmü? Bir də deyim necə izah etdi, bir də deyim necə yazdığımı. Bax. Deyir, B və C bucaqların tən böləni. Tən bölən sözünü niyə verib? Buna fikir verin. Boş yerə verməz. Deyərdik ki, elə medianı, B və C tərəflərini, B və C bucaqlarından çəkilən median. Niyə tən bölən deyil? Çünki tən bölən bucağı yarıya bölür. Bundan istifadə edəcəksən sən. Bura alfa, bura alfa deyəcəksən. Bura beta, bura beta deyəcəksən. Alfa üstə gəl beta. Burada arada qalan bucağın 118 olduğunu deyilsə. Üçü birlikdə 180 verir. Sən burada alfa üstə gəl beta'nı tapsan 62. Ümumilikdə 2 alfa, 2 beta üstə gəl hər hansı bir x bucağı. Bərabər də 180 verməli sənə. Çünki ümumilikdə 3 bucaq 180 da axı. Burada alfa üstə gəl beta 62-dirsə, 2 dənə alfa üstə gəl betamız eləyir 124 üstə gəl qamma, yəni bu üçüncü x bucağı bərabər 180-da. Buradakı üçüncü bucağımız, yəni bucaq A, bucaq x fərqi yoxdur. 180-da çıx 20, 124 eləyir 56 dərəcə. İndi keçirəm çalışma 13-ə. ABC üç bucağında, gəlin bir dənə də ABC çəkək. A, B, C üç bucağında bucaq A 70 dərəcə, bucaq C 60 dərəcə, BD tən böləni, BD tən böləni, ABC bucağını, A, B, D, bax, A, B, D, bax, burada D-dir, A, B, D üç bucağını ayırıb. Bax, bu ABD üç bucağıdır, yaşıl. ABD üç bucağı və BCD kimi üç bucağı ayrı bucaqlar tapın. Bura 70, bura 60-dırsa, BD bizə tən bölən deyir. Fikir verin, bura 70, bura 60-dırsa, tən böləndən qabaq. Bu bucaq neçə idi? Təbələ, bura 70, bura 60-dır. Tən böləndən ayırmamışdan əvvəl bura 70 üstə gəl 60 eləyir 130. 180 da ümumidir axı. 180-dan 130-a çıxsam qalır neçə? Buradakı bucaq 50 dərəcə. Və bu bucaq B bucağı ümumilikdə 50 dərəcə imiş. Bunun yarısı nə qədə eləyəcək?
Çünkü tembelen bilirim ki B bucağını yarıya bölür. 25-25'liği olacak. Düzdür mü? A, B, D nesidir? Bucak A, B, D beraberdir. Yani bak ortada olan B'dirsa demek bura 25 derece. Bir de deyir ki B, S, D bucak. B, S, D. B, S, D yani bakıram ortaya S bu bucağı deyir. B, S, D. Bak bura. Eminim. Bir de bakın B, S, D. Bize A, B, D ve B, S, D bucaklarını ayırır. Bize S bucağını isteyip 60'dı. Belki burada D bucağını isteyecekmiş. S'ini isteyip. Çünkü S bucağını bize özü verip de. S bucağını veripse bize niye isteyir? A, B, S 3 bucağını A, B, D ve B, S, D. B, S, D kim ki bucağlar? Ben inşallah verip. Belki de burada D'ni isteyecekti. D'ni istese neyi yerdi? 25 ile 60'ı toplayardık. 180'dan da bulan cemini çıkıp buranı tapmış olardık. Yoksa da B, S, D'ni istese B, S, D verip de 60'dı. 60 derecede. Şimdi bakalım çalışma 14'e. Çalışma 14'te bakın. Gəlin əvvəl 3 bucağımızı çəkək. Deyir ABC 3 bucağında bucaq B 110 dərəcədir. Yəni elə bucaq B fikir verin. Bax bunu çox uşaq səhvə yol verir. Bucaq B 110 dərəcədirsə, demək ki bu kör bucaqdır. Yəni bir dənə kör bucaqlı 3 bucaq çəkəcəm. Bura olsun 110 dərəcə. B A S olsun. Bura S isə 50 dərəcə. AD hündürlükdür uşaqlar. Yadınıza saxlayın. Kör bucaqlı 3 bucaqda hündürlük 3 bucağın xaricində olur. Çünki hündürlük düz endirməliyəm. Düz. Mən necə belə endirim? 3 bucağın içinə getsin deyə belə endirim. Endirə bilmirəm. Kör bucaq düz hündürlük həmişə düz endirilir. Bax belə düz endirilir. Mən də düz endirdiyim zaman 3 bucaqdan bayırda qaldım. Olsun. Onda BS-ni xəyalən uzadaram belə. Uzantısına hündürlük çəkmiş olaram BS-nin. Oldu mu? Bura olsun D. Bax belə çəkə bilərsiniz. Belə olur yəni. Onda bizə deyir ki, bucaq A, B, S bərabərdir 110 dərəcə. Bucaq isə 50 dərəcə. Bucaq D nə qədərdir uşaqlar? Yazıda saxlayın. Hündürlük 90 dərəcə olur. 90 dərəcə. Bucaq nə istəyir məndən? Bucaq BAC-nə baxaq. BAC bərabərdir. BAC də bura 110-dur. Bura 50 elədi. 160. Onda bura olacaq 20. 20 dərəcə olmuş oldu. İndi bizə deyir ki, bucaq CAD bərabərdir 2 bucaq BAD olduğunu isbat edin. Düzdür mü? Biz baxaq ABD bucağına. 3 bucaq ABD-də. Bucaq DBA bərabərdir 180 çıx 110-a. O da bərabər 70 dərəcəyə. Bax. DBA-ya baxın. DBA-ya. Bura 110-dursa bura 70 olacaq. Bura 90, bura 70-dirsə bura 160, bura onda olacaq nə qədər? 20 dərəcə. BAD də olacaq 20 dərəcə. Düzdür mü? Biz CAD-ni tapmışıq görüm. CAD. Bax CAD oldu 20 20 40 oldu. Bax CAD-yə fikir ver. CAD ümumilikdə yekə 3 bucağa görədir. Bu elədir 40. Amma BAD elədir 20. Həqiqətən isbat olundu ki, bucaq CAD eləyir 40 dərəcə. O da bərabər 2 vur BAD-yə. İspat olunmuş oldu. Uşaqlar, yəni bu məsələləri izah etməmişdim. İstəmişsiniz, şərhlər bölməsində oxuduğum məsələləri istəmişsiniz. İnşallah başa düşmüşsünüzdür. Videoyu bəyəndiyseniz like etməyi, kanala abunə deyilsəniz abunə olub mənə dəstək olmağı və kanalı paylaşmağı unutmayın. Gələn video dərsimizdə görüşərik. Nə sualınız olsa şərhlər bölməsində qeyd edin. Hələlik.